Ana olduqdan sonra sosial şəbəkələrdə aktivliyi ilə diqqət çəkən Sevda Yahyayeva ilk dəfə Şou Xəbər kameralarına danışdı. Xoşbəxt ailəsi ilə örnək olan məşhurun açıqlamaları sizə də çox maraqlı olacaq. Ana olduqdan sonra efirlərdə az-az görünən Sevda Yahyayeva da yolunu biz tərəflərdən saldı. Şou xəbərə əli dolu gələn ulduz, söhbətinə ixtisasca həkim olan həyat yoldaşı Zakir Bayramovun ona çəkdiyi musiqi çarxının ərsəyə gəlməsindən danışmaqla başladı. Bu əslində bir tətil idi və bu ərəfədə yeni mahnı hazırladım. Düşündüm ki, getdiyim yerdən görüntülər çəkilsin və mahnını tək şəkillə yox, məhz görüntülərlə video çarx kimi təqdim eləmək istədim, amma bu klip deyil. İndoneziyanın baletasındaydık biz. Bu mahnı da yuxu qrupunun repertuarından idi. Xəyalpərəst adlı mahnı. 90-cı illərdə ifa olunmuşdu, amma biz bunu yeni aranjmanda təqdim etdi. Disco funk. Hətta müəlliflərin özləri də çox bəyəndilər ki, yeni nəfəs və yeni aranjmanda təqdim olundu. Müğənnidən son günlər bir-birinin ardınca təqdim olunan klipləri bəyənib-bəyənmədiyini də xəbər aldıq. Hər bir işdə böyük bir əziyyət var. Ona görə də yəni, öz üzərində çalışan müğənnilər var ki, yenə də öz üzərində çalışırlar. Yeni mahnılar, yeni kliplər təqdim eləyirlər. Baxmayaraq ki, çətin bir dövrdür. Bəs görəsən, Yahyayevanın gündəmdə müzakirə olunan bayağı mahnılara və onların ifaçılarına münasibəti necədir? Yaxşı da olmalıdır, bayağı da olmalıdır, qoy olsun. Onsuz da təqdim olunan mahnılar, ifa eləyən müğənnilər nə qədər çox olsa, yəni hər kəs, hər dinləyici öz ifaçısını seçəcək. Hər kəs oxuyur və hər kəs öz işini təqdim eləyir və tamaşaçı da öz seçimini edir. İddialı ulduz təvazükarlığı bir kənara qoyub, şov biznesdə var olduğundan da əminliklə danışdı. Bəli, varam. Sevda Yahyayeva adı böyük çıxmasın, deyərdim ki, artıq bir brenddir və Sevda Yahyayevanın öz yeri var Azərbaycan şov biznesində, əlbəttə ki, var. Sevda Yahyayeva adı həm də qayğıkeş analar sırasında çəkilir. Sənətçidən qızı Aylanı xəbər aldıq. Allah arzusunda olanlara qismət eləsin. Həm ev qayğıları var, əlbəttə ki, mən bir anayam. Həqiqətən də sözlə ifadə olunmayan çox əvəz olunmaz bir hisslərdir. Sən demə, başqa ailələrdə olduğu kimi, Sevda Gildə də uşağa baxmaq növbəli şəkildədir. Yəni, sağ olsun, bir həkim kimi o ayrı, bir insan kimi də, bir həyat yoldaşı kimi də sağ olsun ki, mənim yəni ki, əlimdən tutur. Biz bərabər evdə olanda uşağa bir yerdə baxırıq. Gecə növbəsi var oyaq qalmaq üçün. Sağ olsun ki, mənim yanımdadır. Bundan öncə də, indi də, inşallah ki, sabah da belə olar. İnformasiya dəstəyi üçün dostumuz Milli Show-ya təşəkkür edirəm. Milli Show izlə, bəyən, paylaş.